Kənd təsərrüfatı sahəsinin əsas qollarından biri də heyvandarlıq, maldarlıq sektorudur. İqtisadi hesablamalara görə, son 10 il ərzində Azərbaycanda malqara təsərrüfatından əldə olunan gəlir ehtiyatı 12 milyon manat civarında ölçülür. Kənd təsərrüfatı sahəsi üzrə mütəxəssislərin açıqlamalarından belə qənaətə gəlmək olur ki, hazırda ölkəmizdə ətlik və südlük yönümlü heyvandarlığa göstərilmiş qayğı yerli əhalinin istehlak tələbatı ilə yanaşı, daxili büdcə vəsaitinin artımına da yüksək səviyyədə təkan olub. Statistikaya görə ölkəmizdə yerli əhalinin ətli heyvana olan tələbatı 22%, südlük heyvana isə olan istehlak istəyi 33% nisbətində hesablanır. Buradan belə bir nəticə meydana gəlir ki, Azərbaycanda yerli əhalinin yerli təsərrüfatçılıqla məşğuliyyəti, yəni fermer və yaxud sahibkar kimi fəaliyyət göstərməsi əvvəlki vaxtlarla nisbətdə xeyli artıb. Kənd Təsərrüfatı Nazirliyinin məlumatına görə, indi Respublikamızın bölgələrinin nəzdində olan kənd və qəsəbələrdə təsərrüfat sahiblərinin göstərici sayı ümumilikdə 12.700 nəfərə çatıb. Bu da onu deməyə əsas verir ki, hazırki vaxtda Respublika üzrə hər bir bölgənin payına təxminən 15-20 nəfər təsərrüfat sahibi düşür. 2015-ci ildə Kənd Təsərrüfatı Nazirliyinin şəxsi təklifi ilə Hesablama Palatasına göndərilmiş müraciət əsasında adı çəkilən qurumun apardığı rəsmi hesablama göstəricisi belə bir həqiqəti üzə çıxarır ki, hazırda ölkəmizdə torpaq sahələrində əkinçiliklə məşğul olan təsərrüfat sahibləri ilə müqayisədə heyvandarlıqla məşğul olan təsərrüfat sahiblərinin malqara təsərrüfatına sərf etdiyi ümumi mədaxil və məxaric xərcləri 2 qat vəsaitə başa gəlib. 2012-ci ildə kənd təsərrüfatı sahəsi üzrə mütəxəssislərin açıqlamalarına görə, 2018-ci ilə qədər dövlət tərəfindən heyvandarlıq-maldarlıq təsərrüfatına bütövlükdə 275 milyon manat güzəşli investisiya kreditləri ayrılıb. Bu kreditlərin ayrılmasında başlıca məqsəd, maldarlıqla məşğul olan yerli fermerlərin və ya sahibkarların funksiyasını artırmaqdan ibarət olub. Heç şübhəsiz ki, ayrılmış məbləğin hesabına iri və xırda sahibkarlıqla məşğul olan təsərrüfat sahiblərinə yüksək səviyyəli və müasir tipli fermaların inşası üçün maddi dəstək edilib. Rəsmi rəqəmlərə görə, indiyədək dövlətimizin maddi dəstəyi ilə Respublikamızda 12 fərdi fermanın tikilişi üçün sahibkarlara köməklik göstərilib. Bunun müqabilində isə yerli təsərrüfat sahibləri fermaların tikilişi məqsədi ilə xərclədiyi vəsaitin əvəzinə həmin vəsaiti xarici ölkələrdən alınmış əcnəbi cinslərin gətirilməsinə sərf edib. Bu məqamda həm yerli mütəxəssislərin, həm də yerli maldarların işi 2 qat asanlaşıb. Artıq biz bir neçə xəstəliklər üzrə, xüsusilə təhlükəli olan qara yara xəstəliyinə görə, qabaq xəstəliyinə görə, nodülyar dermatit, qoyunların çiçək xəstəliyi, infeksiyon sarılıq, biz ona leptospiroz deyirik, leptospiroz xəstəliyinə qarşı və quşlar arasında taun xəstəliyinə qarşı H-vaksin, Lasota ilə tədbirlərimizi başa çatdırmaq üzrəyik. Xüsusilə Kənd Təsərrüfat Nazirliyi tərəfindən və Dövlət Baytarlıq Nəzarət Xidməti tərəfindən vaksinlər xüsusi maşınlarla, soyuducu maşınlarla, yəni buna soyuducu zəncir sistemi deyirlər. Bu sistemlə təmin olunur və idarəmizdə sistemli soyuducu yaradılmışdır. Həmin soyuducu vasitəsilə, soyuducu maşınlarla vaksinlər qəbul olunur və vaksinlər də yerlərə verilir. 2000-ci ildən 2010-cu ilə dək ölkəmizdə yerli maldarlığın inkişafı məqsədi ilə dövlət tərəfindən ayrılmış vaksin preparatlarını heyvandarlar şəxsi vəsaiti hesabına əldə edirdi. 2010-cu ildə Prezident İlham Əliyevin müvafiq fərmanı ilə kənd təsərrüfatı sahəsi ilə məşğul olan maldarlara yerli baytarlıq idarələri tərəfindən heyvanların sağlamlığı üçün hazırlanmış dərman preparatları pulsuz təhvil verildi. Çünki müəyyən maddi imkan məhdudiyyətinə malik olan maldarlar çox vaxt vaxtlı-vaxtında vaksin ləvazimatlarını ala bilmirdi. Bu da bir növ iri və xırda buynuzlu heyvanların sağlamlığına göstərilmiş mütəmadi xidməti qulluğun zəifləməsinə səbəb olurdu. Hətta 2009-cu ildə Respublikamızın heyvandarlıqla məşğul olan bölgələrində müxtəlif səpkili virus xəstəliklərinə yoluxan çox sayda malqaranın tələfi buna sübutdur. Kənd təsərrüfatı sahəsi üzrə mütəxəssislərin fikrincə, həmin illərdə daha çox malqara mərkəzi aran zonasına aid kənd və qəsəbələrdə tələf oldu. Müxtəlif xəstəliklər səbəbindən tələfatın qurbanı olan malqaraların yenidən üzərində aparılmış müalicəvi profilaktik tədbirlər planı 2014-cü ilə qədər davam etdi. Elə bölgələrdə fəaliyyət göstərən baytarlıq idarələrinin maldar həkimləri də deyilənləri təsdiqləyir.
Deyilənlərin təsdiqi olaraq onu qeyd edə bilərik ki, artıq Respublikamızın bölgələrində, xüsusilə də kənd və qəsəbələrdə malqaraların tələfinə səbəb olan yoluxucu xəstəliklərin həyatı təhlükə nisbəti təqribən 20-30% endirilib. Ümumiyyətlə, Azərbaycan Respublikasında maldarlığın yerli cinsləri mühüm əhəmiyyət kəsb edir. Ancaq bu o demək deyil ki, biz elə həmin yerli cinslərdə dayanıb duraq. Ümumiyyətlə, heyvandarlığın inkişafı onun cins tərkibinin yaxşılaşdırılması ilə davam edir. Biz də baytar həkimi kimi, biz onun ancaq sağlamlıq məsələləri bizi daha çox narahat edir və onunla məşğul oluruq. Bizim ixtisasımız da ona xidmət edir və gördüyümüz vəzifəmiz də, gördüyümüz işlər də ona xidmət edir. Xaricdən gələn cins tərkibinin yaxşılaşdırılması həm gətirilmə malların hesabına yaxşılaşdırılır, həm də süni mayalama hesabına yaxşılaşdırılır. Bunun hər ikisi yüksək effekt verir. Biz xaricdən gətirilən toxumlarla, sağlam, yüksək məhsuldar toxumlarla bizim yerli heyvanların mayalandırılmasından əmələ gələn mələzlər daha dözümlü olur, xəstəliklərə qarşı daha mübariz olur və onunla bərabər də onlar yüksək keyfiyyətli məhsul verirlər. Bizə baş sayını artırmaqla yanaşı, əsas onun məhsuldarlığını artırmaqdır. Məhsuldarlığın artırılması da heyvandarlığın cins tərkibinə asılıdır. Əlbəttə, yüksək məhsuldar heyvanlar yüksək də dözümlü qabiliyyəti əks etdirməlidir. Ona görə də nə qədər biz xaricdən mal gətirməklə bərabər, həm də yerdə yerli mallarımızın cinsini yaxşılaşdırılmasından istifadə etməliyik. Cins tərkibinin yaxşılaşdırılmasında o qan qarışdırılması, heyvanların mərəzləşdirilməsi həm də onun xəstəliklərə dözümlülüyünü artırır. Bizim yerli şəraitə dözümlülük artır. Ona görə də hər halda sağlam heyvandan sağlam məhsul almaq olur. Keyfiyyətli məhsul hansı cinsdən alınır alınsın, keyfiyyətlidir. O əsas odur ki, o sağlam olsun. Təkcə iş bununla yekunlaşmır. Həm maldarların, həm də yerli mütəxəssislərin fikirlərindən əlavə məqamlar da üzə çıxır. Müqayisəli təfsilata görə, malqaraların müxtəlif virus tipli xəstəliklərdən tələf olmasında bəzən yerli heyvandarlıqda maldar baytarları, baytarlar isə maldarları başlıca səbəbkar hesab edir. Maldarların dediyinə görə, bəzən baytarlıq idarələrində saxlanılan vaksin dərmanlar onlara yarımçıq təhvil verilir. Onların fikrincə, vaksinlərin hamısı onlara vaxtlı-vaxtında verilərsə, onda onlar da bu vaksinləri daha səmərəli istifadə edə bilər. Baytarlar isə bunun tamamilə əksini söylüyor. Qeyd edirlər ki, deyilənlər sadəcə əsassız faktlar əsaslanır. Hər bir xəstəliyin törənmə səbəbi var, onun törədisi var. Xəstəlik spesifik onu törədən etioloji səbəb var. Hər hansı xəstəlik o etioloji səbəbdən törənir. Və bizim ərazidə də o xəstəliklərə qarşı, xüsusilə təhlükəli olan xəstəliklərə qarşı dövlət tərəfindən profilaktik tədbirləri biz həyata keçiririk. Və bizim əhatəmizdə xeyli yüksək savadlı, yüksək iş bilən, təcrübəli həkimlərimiz cəmləşir. Və onlar dövlət tərəfindən bu işə cavabdehdirlər. Kənd Təsərrüfatı Nazirliyinin rəsmi rəqəmlərinə görə, indiyədək ölkəmizə müxtəlif xarici ölkələrdən bütövlükdə 3700 baş əcnəbi malqara cinsi gətirilib. Bunlardan 3000 baş iri buynuzlu, 700 baş isə xırda buynuzlu heyvandır. Amma bircə nüans ondan ibarətdir ki, həmin gətirilmiş malqaralardan 55 baş heyvan mövsümün dəyişikliyi səbəbindən tələfata səbəb olub. Mütəxəssislərin fikrincə, həmin malqaralar ölkəmizə gətirilməmişdən əvvəl bir çox profilaktik tədbirlər planının süzgəcindən keçirilməli idi. Məsələn, deyək ki, Holland cinsli heyvanların mövsümi dözümlüyü Hollandiya mühitinə uyğun hesab olunur. Bu da o deməkdir ki, həmin heyvanların Azərbaycanın iqlim şəraitinə uyğunlaşdırılması səviyyəsi çox aşağı faizlə ölçülür. Buna görə də əvvəlcə yerli fermalarda Holland cinsli malqaralar üçün süni olaraq Hollandiyadakı mövsümün iqlim şəraiti yaradılmalı idi. Belə olan halda isə Hollandiyaya nisbətdə Azərbaycanda immunitet gücü zəif olan Holland cinsli malqaraları saxlamaq mümkündür. Süni mayalama bir həkim olaraq mən yüksək onun tərəfini saxlayıram. Ona görə ki, süni mayalamada birinci şərt qısa müddətdə cins tərkibinin yaxşılaşdırılmasıdırsa, ondan da vacib şərt heyvandarlığın sağlamlığının qorunmasıdır. Bir çox xəstəliklər var ki, onlar cütləşmə yolu ilə keçir. Amma süni mayalamada olan toxumlar 100% təmiz, sağlam, infeksion xəstəliklərə görə yoxlanmış toxumlardır. Həm də yüksək məhsuldar heyvanların toxumlardır. Ona görə bu ikisi birlikdə mən həkim olaraq yüksək səviyyədə
Süni maylamanın tərəfini saxlayıram və ona əməl olunmasına da çalışıram. Süni maylama heyvandarlığın inkişafının ən yaxşı yoludur. Xüsusilə baytarlığın, sağlamlığın ən yaxşı yoludur. Bütün inkişaf etmiş ölkələr heyvandarlığın inkişafı süni maylamadan keçir. Süni maylama ən effektli damazlıq işlərinin, baytarlıq işlərinin biridir və birincisidir. Azərbaycan həmin ölkələrdəndir ki, hazırda ölkəmizdə yerli cinslərlə əcnəbi cinslərin süni mayalandırma təcrübəsi daha çox həyata keçirilir. Bu səbəbdəndir ki, indi respublikamızda yüksək keyfiyyətli ətlik və südlük məhsullar əcnəbi cinslərin gücü hesabına başa gəlir. Statistikaya görə 2011-ci ildən bu günə dək ölkəmizdə 55 min ton ətlik, 2 milyon 500 min ton isə südlük məhsul tədarük olunub. Kimsə, məsələn, heyvandarlığa münasibət göstərmir, o göstərməyə bilməz. Çünki yüksək baytarlıq maarifləndirilməsi var. Fermerlər, biz onlarla sıx işləyirik. O sıx əməkdaşlıq nəticəsində heç bir, məsələn, tələfata yol vermir. Özdə bir qrup heyvanlar var ki, məsələn, xüsusilə inəklə əlaqədar demək istəyirəm, südlük inək ətlikdən də yüksək məhsul verir və yüksək gəlir verir. Düzdür, onun müəyyən bazar məsələləri var. Onun satış, indi sözsüz ki, südlük istiqamətdə olan heyvanın süd satışı təmin olunmalıdır. Ətli istiqamətdə olan heyvanın ət satışı təmin olunmalıdır. O düzgün deyil ki, ətlik daha çox effekt verir, südlük az effekt verir. Xeyr, süd də yüksək keyfiyyətli insan üçün lazım olan məhsuldur, ət də insan üçün, yun da insan üçün məhsul olan, lazım olan keyfiyyətli məhsuldur, heyvandarlıq məhsuldur. Biz onun cinsindən asılı olaraq İstiqamət bizdən asılıdır. Biz onun hansı yemləmə şəraitin, hansı ona baxım şəraitin təmin etməliyik ki, həm də onun əsas mənbəzinə onun sağlamlığının qorunmasıdır. Son olaraq qeyd edək ki, SSRİ illəri ilə müqayisədə Azərbaycan müstəqillik illərində şəxsi kənd təsərrüfatı fondunu azad şəkildə formalaşdırmağı bacardı. İndi respublikamızda bütün təsərrüfat sahiblərinə xüsusi diqqət və qayğı göstərilir. Bütün bunlar onu deməyə əsas verir ki, yerli kənd təsərrüfatı sahəsi günbəgün sürətlə inkişaf edir.